Prey ve 2017'inci anasını sıtmayı siyasi hadiselere yapma kaldı. 2017'inci il əvvəlki illərdə olduğu kimi Azərbaycan üçün gərgin bir il oldu. Əvvəlki illərlə müqayisədə və ya əvvəlki illərin davamı olaraq 2017-ci ildə də repressiyalar davam elədi. Bir çox dostlarımız, ictimai siyasi fəallar həbs olundu və mən bu həbslər içərisində xatırlatmaq istərdim Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, AXCB sədrinin müavini Gözəl Bayramlının həbsi, eyni zamanda Gürcüstanın paytaxtı Tiflis şəhərindən oğurlanaraq Bakıya gətirilib həbs olunan Əfqan Muxtarlının həbsi, həmçinin bizim digər inancı dostumuz Əhsən Nurzadənin həbsi və Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevin həbsi və sonra azadlığa buraxılması. Eyni zamanda bunun ətrafında cərəyan olan həm ölkə daxili məsələlər, həm beynəlxalq təpkiləri mən xüsus olaraq qeyd etmək istəyirəm. Bütövlükdə görsəndə 2017-ci il üçün Azərbaycan üçün mən itirilmiş il hesab edirəm və bu ildə olduğu kimi nə Qarabağ sahəsində Qarabağın işğalının azad olunması ilə bağlı ciddi bir addım atılmadı, nə ölkədə insan haqlarının, siyasi və iqtisadi islahatların həyata keçirilməsi istiqamətində ciddi bir addım atılmadı. Mən itirilmiş il kimi 2017-ci il üçün Azərbaycana qəbul edirəm və həm də bu il repressiyaların davamı oldu. Vətəndaş cəmiyyətinin sıxışdırılaraq sıradan çıxarılmasının davam etdirilməsi bir məhvəsi oldu. Və nümunə kimi deyim ki, bilirsiniz ki, apardığım hesablamalara görə 30-dan yuxarı deməli, informasiya resursu, saytlar bloklandı. Bunların bir səsi məhkəmə qərarına oldu, bir səsi məhkəmədən kənar oldu. Və eyni zamanda dindar kəsimə qarşı olan baskılar və təzyiqləri mən xüsus olaraq qeyd eləmək istəyirəm. Burada həmi Şeyx Sərdarın həbsindən tutmuş, Nardaran işi ilə bağlı olan insanlara hökm oxunması və mənim yenə apardığım araşdırmaya görə Nardaran məhbusları ilə bağlı ümumiyyətlə dindarlara baxmayaraq ki, bu il dövlət başçısı tərəfindən İslam həmrəyliyi ilan olunmuşdu. Üst-üstə 600 ildən iş verildi. Yəni, bu çox böyük bir deməli, rəqəmdir, çox böyük bir göstəricidir. Yəni, əslində bu illəri ölkədə hər hansı bir İslam həmrəliyindən danışmaq mümkün deyil. Mən bura Hacı Cavad məscidinin sökülməsini də və ya da başqa yerə köçürülməsini də əlavə etsəm, çox analoji və ürək ağrıdan bir mənzərə ilə rastlaşırıq. Bütün hallarda mən 2017-ci ili Azərbaycan üçün itirilmiş il və repressiya ili kimi qəbul etdim. Eyni zamanda ağır sosial-iqtisadi bir dövr kimi xarakterizə olundu. Beynəlxalq təşkilatların isə bu məsələyə gəldikdə reaksiyası oldu, olmadı demək düzgün olmazdı. Xüsusən Avropa parlamentinin Əfqan Muxtarlının həbsi ilə və onun oğurlanması ilə bağlı göstərdiyi mövqe təqdir olunmalıdır. Avropa İnsan Haqları Məhkəməsinin və Avropa Şurasının İlqar Məmmədovla və eyni zamanda ölkədə Kür diplomatiyası ilə bağlı göstərdiyi mövqe təqdir olunmalıdır. Amma mən bu mövqeləri yetərli hesab etmirəm və hesab edirəm ki, bu münasibət Azərbaycanda belə deyək ki, baş verənlərə adekvat olmalıdır. Və ona görə də mən 2018-ci ildə beynəlxalq təşkilatlardan ölkəmizdə baş verənlərlə qarşı daha real addımlar atmağını zəruri hesab edirəm. Və həm də 2018-ci il üçün bizim ölkədə bilirsiniz ki, seçkilər ilidir, təqvimi olaraq seçkilər ilidir. Seçkilər necə keçildiyini özünüz gözəl bilirsiniz. O baxımdan maraqlı bizi deməli, hadisələr gözləyir. Mən düşünürəm ki, Azərbaycan xalqı ölkəmizdə azadlıq və demokratiya üçün özü öz müqəddəratını həll etməlidir, özü deyək ki, öz mübarizəsini aparmalıdır və beynəlxalq ictimaiyyət bu sahədə dəstək olmalıdır. Mən başqalarına fərqli olaraq biraz ümidliyəm və ümid edirəm ki, getdikcə illərimiz daha yaxşı gələcək və Azərbaycan üçün itirilən yox qazanılan illər olacaq. O cümlədən mən sizin kanal əməkdaşı Əziz Orucovun həbsinə toxunmaq istəyərdim. Yəni bu illəri bizim üçün ürək ağrıdan mənzərədən biri jurnalistlərin həbs olunması ilə xarakterizə olundu. Hal-hazırda ölkəmizdə 160-dan çox siyasi məhbus var ki, onun da 15 nəfərdən çoxu, 20 nəfərə yaxını jurnalist və blogerdir götürəndə. Bu çox ürək ağrıdan bir mənzərədir və Azərbaycanda siyasi məhbusların sayına görə ölkəmiz Avropanın lider ölkələrindən biridir. Hətta Belarusiyanın, Rusiyanın və Ermənistanın cəmi fərqindən artıq olaraq bizim ölkəmizdə siyasi məhbuslar var. Təbii ki, bunlar ürək ağrıdan mənzərədir. Eyni zamanda Kanal 13 internet televiziyasının Bakı bürosunun rəhbəri Əziz Orucovun həbsini mən qeyd etmək istəyirəm. Əziz Orucov həm də jurnalist fəaliyyətlə yanaşı, ictimai fəaliyyətlə məşğul olurdu. Mən təmsil olunduğum mədən sənəsində şəffaflığın artırması koalisiyasının üzvü idi.
Təbii ki, biz bu həbsi qondarma hesab edirik, sifarişli həbslərin addımı kimi, davamı kimi hesab edirik və mən inanıram ki, hal-hazırda məhkəməsi gedən Gözəl Bayramlı və Əfqan Muxtarlı da bura daxil olmaqla bizim xeyli sayda dostlarımız, insanlarımız haqq etmədiyi cəzanı çəkirlər və onlar inşallah çox yaxın zamanlarda azad olunacaq və bunun üçün ilk növbədə cəmiyyətin toparlanması və öz haqqından mübarizə aparması lazımdır. Mən düşünürəm, yaxın gələcək illərimiz ölkəmiz üçün itirilən yox, qazanılan illərdən biri olacaq. Çox nədir, siyasi məhbus sayınqların müdafiəsini təşkil edir, necədir, Bu sayı çox çətindir vəziyyət. Belə deyək ki, biz və digər dostlarımız siyasi məhbusların azadlığı uğrunda apardığımız işləri öz daxili imkanlarımızla cəmiyyətin dəstəyi hesabına həyata keçiririk. Amma beynəlxalq dəstək də və yaxud da beynəlxalq diqqət də bu sahədə var. Xüsusən bizim Avropada deməli siyasi məhbusların azadlığı ilə bağlı keçirilən aksiyalar, dostlarımızın keçirdiyi aksiyaları mən bura əlavə etmək istəyirəm. Beynəlxalq təşkilatların, Avropa parlamentinin, Avropa Şurası Parlamenti Assambleyasının, Avropa Məhkəməsinin, Amnesty International təşkilatının, Freedom House təşkilatının və digər beynəlxalq təşkilatların bu sahədəki mən fəaliyyətini xüsusi qeyd eləmək istəyirəm və inanıram ki, onlar 2018-ci ildə öz fəaliyyətini və Azərbaycanda insan haqlarına diqqətini daha da artıracaqdır. Sizə yaxın günlərdə əfv sərəncamı imzalanması gözlənilə bilər. Mən əfv sərəncamına çox ümid etməmişəm və siyasi məhbus ailələrində buna ümid etməməyə həmişə çağırmışam. Hesab edirəm ki, bu hökumətin növbəti imitasiyasından başqa bir şey deyil və ona görə də mən düşünürəm ki, siyasi məhbuslar haqq etmədiyi cəzanı çəkdikləri üçün haqq etdikləri azadlığa qeyd-şərtsiz qovuşmalıdır və onlar heç bir şərt qoyulmadan azadlığa buraxılmalıdır və bu istiqamətdə bizim fəaliyyətimiz davam edir və mən inanıram ki, Azərbaycan nəhayət ki, bir gün gələcək siyasi məhbuslarsız bir ölkəyə çevriləcəkdir. Çox təşəkkür edirəm müsahibəsi. Sağ olun. Mən də sizə təşəkkür edirəm və uğurlar arzulayıram. Qarşıdan gələn bayramlarda təbrik edirəm. Çox sağ olun. Sağ olun.